danışarkən, hərəkətlərimi bildirərkən bilinirdi ki, kompleksim var, amma artıq azalıb, məncə azalıb. Talib Fətullayev, 17 yaşım var. 11-ə keçdim artıq. Akademiyanı sosial şəbəkədə gördüm. TikTokda ən çox qabağıma çıxırdı. İlk dəfə gəldikdə qəbul olunduq, Zaur müəllimlə söhbət etdik və ilk sınaq dərsinə girdik elə ilk gündən. Biraz təbii ki, kompleks var idi. Yaxşı idi, yəni artıq öyrəşdim, qərar verdim ki, davam elətdirim. Mən bura gəlməmişdən öncə elə bilirdim ki, yəni sıfır kompleksiz bir insanam. Amma bura gəldikdən sonra fikir verdim ki, danışarkən, hərəkətlərimi bildirərkən bilinirdi ki, kompleksim var, amma artıq azalıb, məncə azalıb. Ona demək istəyirəm ki, əgər kimin arzusu aktyor, aktrisa olmaqdırsa və yaxud da rejissor, senarist falan fərqi yoxdur. Akademiyada hər cür məşğələlər var. Gəlib sizə qoşulub, bundan faydalana bilərsiniz. Sağ olun.